Salam əziz müəllimlər, müəllimlərimizin suallarında biri də zaman uzlaşmaları, xüsusilə də before və after olan cümlələrdə ə, çaşqınlıq yarandığını deyirlər. Əslində qalanda müəllimlər zaman uzlaşması nisbətən böyük mövzudur. Yəni burada biz bağlayıcıları və bütün zamanları tanımalıyıq. Qısa konkret olaraq, əgər before və after olan cümlələrdə zaman uzlaşmaları barədə çaşqınlıq yaşayırsınızsa, O zaman digər zaman uzlaşmalarında olan əsas qaydalar var ki, məsəl üçün biz indiki zamanla indiki, indiki zamanla gələcək zamanı uzlaşdırırıq. Keçmişlə keçmiş, keçmişlə keçmiş bitmiş bax bu zamanlar uzlaşır. Artıq burada bağlayıcıları və zamanları tanımalıyıq ki, məsəl üçün bilək ki, when və while bağlayıcısı keçmiş sadə, keçmiş sadə, keçmiş sadə, keçmiş davamedicisi də ola bilər. Before after isə hər iki tərəfi keçmiş sadədə ola bilər. Keçmiş bitmiş keçmişdə ola bilər. Amma yadınızda qalsın ki, before-la after-də keçmiş bitmişin işləndiyi yer fərqlidir. After keçmiş bitmişi özü olan tərəfdə alır. Before isə ikinci tərəfində alır. Müəllimlər deyirlər ki, hər zaman bunların ikisini qarışdırırıq bir-birindən. Əziz müəllimlər, qarışdırmamaq üçün hər zaman qeyd edirəm ki, əlifba sırasıyla yadınızda saxlaya bilərsiniz. Yəni bu keçmiş bitmiş ə, zamanın işlənməsi əlifba sırasıyla after A-nla başlayır, before B-nla başlayır. Birinci A, sonra B, düzdürmü? A 1-incidir, keçmiş bitmiş, af tənin 1-ci tərəfində gəlir. B 2-inci tərəf e, ikinci hərftir, keçmiş bitmiş, e, before-un 2-ci tərəfində gəlir. Bax belə deyə. Yəni onları çaşdırırsansa elə yadınızda saxlaya bilərsiniz. E, məsəl üçün gəlin nümunələrə baxaq. Bizə burada nə deyir? She had left the party before we met. Baxın, before-un özü olan yerdə keçmiş bitmiş vermədis. B 2-incidir, düzdürmü? Yəni before digər tərəfini alır. Digər tərəfini alır, özü olan tərəfinə almır biz onu onunla rastlaşmadan öncə o artıq partidən getmişdi. Digər tərəfdə keçmiş bitmiş olur. Avta isə öz özü olduğu tərəfdə alır. Baxın, after she had finished university, o universiteti bitirəndən sonra she found a very good job. O çox yaxşı bir iş tapdı. Yəni burada da özü olan yerdə keçmiş bitmiş, digəri keçmiş. Ümumiyyətlə before-da da, after-də də hər iki tərəfi sadə keçmiş, sadə keçmişdə verə bilərsiniz. İndiki ilə indiki, indiki ilə gələcək, keçmiş, keçmiş, keçmiş və keçmiş bitmiş olur. Amma before-la after-də qeyd etdiyimiz kimi, əgər keçmiş bitmiş verəcəksinizsə, before-da digər tərəfdə verirsiz, özü olan yerdə yox. After-də isə cümlənin after olan hissəsində verirsiz keçmiş bitmiş zamanı. Past time-da hər iki tərəfinə sadə də ola bilər, amma adətən past time abduen testlərindən də bilirsiniz, özü olan yerdə sadə keçmiş, alanda digərini keçmiş bitmiş Özü olan yerdə indiki sadə aldıqda isə digərini gələcək bitmiş zamanda istəyir. Məsəl üçün, past time olan isə keçmişdədirsə, böyük ehtimal digər tərəf keçmiş bitmiş olur. Amma keçmiş sadədə ola bilər. Past time özü olan yerdə keçmiş, digər tərəfi keçmiş bitmiş, bax bunlar çox işlədən strukturlardır. Gəlin avtayla bağlı bir test tapşırığına baxaq. Bu test tapşırığında baxın, testlərə düşəndə necə həll edirik? Advance test deyil, adi bəsit bir test tapşırığıdır. Baxırsınız ki, after özü olan yerdə, əgər zaman uzlaşmasını əməl edirik. Bu tərəf indikidirsəsi, deməli bu tərəfdə indiki olmalıdır. Axı set indiki zaman olsaydı s o olardı. Ona görə də bir səhvdir. İndikiyə baxırsınız. Nə dedik, müəllimlər? Keçmiş bitmişin işlənməsində after a birinci öz tərəfini alır keçmiş bitmişi. Öz tərəfini alan da digər tərəf keçmiş sadə olur. Deməli düzdür. Nə dedik? Avtə hər iki tərəfi keçmiş keçmişdə ola bilər. Yəni set qaydasız feldir. Deməli, keçmiş bitmiş keçmişdə, düzdür? Keçmiş keçmişdə, düzdür? 2-də düzdür, 3-də düzdür. Amma 4-cü səhvdir. Çünki digər tərəfi indiki sadə, bu tərəf indiki bitmiş, bu uzlaşma yoxdur. Və yaxud da özü olan yerdə indiki sadə, olanda digəri indiki bitmiş ola bilmir. İndiki sadə fakt cümləsi kimi indiki sadə ilə ya da indiki gələcəklə uzlaşır, indiki bitmişlə yox daha sonra before-la olan bir dənə də test tapşırığına baxaq müəllimlər. Deməli before-da zaman uzlaşması necədir müəllimlər? Before-un özü olan yer ə, tutaq ki, deyirəm ki, indiki, indiki, keçmiş, keçmiş ola bilirdi. Before-da vəs keçmiş bitmişin işlənməsi necə idi? Onu xatırlayaq. Before əlifbada ikinci hərfdir. Deməli keçmiş bitmişi öz tərəfinə almaz. Yəni hər də before tərəfdə bitmiş olacaqsa, onları atacaqsınız. Digər tərəfdə keçmiş bitmiş yazacaqlar. Baxın 4-ə baxın. Before digər tərəfində keçmiş, bitmiş, bu tərəfi keçmiş. Deməli bax bu düzdür. Amma indi beşə baxın. Avta olsaydı A birinci hərfdə özü olan yeri alardı keçmiş. Amma before B ikinci tərəfinə, yəni özünün içində keçmiş bitmiş alınırdı. Ona görə də beşi çıxmalıyıq. Bəs yaxşı üç ola bilərmi? Bəli, çox üstünür. Before-un özü olan yer, indiki sadə, digəri gələcək bitmiş olur. Yəni John tək olduğu üçün s John gəlmədən öncə Onlar artıq e, səhər yeməyini yeyib bitirmiş olacaqlar və 3 4 düzdür. Amma bura baxın, bura indikidir, wood keçmişdi olmaz. İndiki bitmiş, gələcək bitmiş bu zamanda yoxdur. İndiki sadə gələcək bitmiş, keçmiş sadə keçmiş bitmiş. Ən çox bunlar uzlaşır. Müəllimlər, bunlardan əlavə olsaydı sadə keçmiş sadə keçmiş, sadəcə had breakfast və came, bu da doğrudur, olardı. Doğru cavab burada olur 3 və 4. Gəlin before-la daha bir test tapşırığına baxaq, müəllimlər. Baxın, testdə before görürsüzmü? Bəli. İndi before zaman bağlayıcısıdır. Zaman bağlayıcıları adətən bax öz içi, öz tərəfi, bax bu tərəfdə. Özləri olan yerdə will idi, woulddu. Bax bunları birinci atırsınız. Çünki sadə alırlar digərində istifadə edəcəksiz bu zamanları. Və yaxud C-yə baxın. Zaman bağlayıcılarının bir tərəfi indiki bitmiş, bir tərəfi keçmiş, o ancaq siz bağlayıcısında olurdu. Siz özü olan yerdə sadə keçmiş, digəri ə indiki bitmiş. Amma bu digər bağlayıcılarda indiki bitmiş keçmiş uzlaşmır. Uzlaşmanın pozulduğu BCD variantını atırıq. E-yə baxın, keçmiş davam edici, keçmiş davam edici. Bu while bağlayıcısının strukturudur. Hər iki tərəf keçmiş davam edici. A variantı isə doğrudur. Before özü sadə istəyir. Yəni before olan hissə keçmiş sadə, digərini keçmiş bitmiş verə bilərdik. Bəli, burada bir hərəkət keçmiş bitmişdə ola bilərdi, amma bir müddət öncə başlayıb davam edən bir prosesi göstərmək üçün on-living isə dəstəyi keçmiş davam edib bitmiş zamanda verə bilərik. Baxın, 1 saat idi. Maşının xebərdarlıq işığı yana yana durmuşdu deyir. Yəni yana yana durubdu 1 saat. Bu proses davam etdiyi üçün keçmiş davam edib bitmiş zamanla keçmiş veririk. Deməli, nə dedik? Before da keçmiş, keçmişdə ola bilər. Adətən situasiya feilləri olanda ola bilər. Amma normalda siz ə, xüsusilə də test vəsaitlərində, abituriyentlərə işlətdiyiniz testlərdə görəcəksiniz ki, before-u olan yerdə keçmiş sadə, digəri keçmiş bitmiş, ya da keçmiş davam edib bitmiş. Before ozu olan yerdə indiki sadə, digəri gələcək bitmiş olur. Sizə bu testin doğru cavabı nə ola bilər? Before birinci tərəfdədir. Baxın, birinci tərəfdədir. Before nə dedik? İkinci hərfdir. AB ikinci tərəfində alacaqdı keçmiş bitmişi, birinci tərəfində yox. Baxın, burada da indiki bit, indiki bitmiş, indiki sadə yoxdur belə uzlaşma beforeda. Sonra strikes will rely Axırsız. Axı 1840-la mən necə strikes verim? 1840 bizi keçmişə göndərmir? Göndərir. Və müəllimə, before-un özü olan yer keçmiş davam edici yox. Keçmiş sadə olub, keçmiş sadə olardı ya da keçmiş sadə keçmiş bitmiş, amma davam edici bir keçmiş yox. Cavab nə olur? E variantı, keçmiş sadə. Before-un ikinci tərəfində keçmiş bitmiş. Daha bir dənə də avto ilə bağlı test tapşırığına baxaq. Özünüz düşünün, görün hansı variant doğrudur. Avto birinci idi. Yəni keçmiş bitmişi alacaqsa A birinci hərfdir. Alacaqsa öz yanını alacaq, digər tərəfi almayacaq. Yəni avto birinci tərəfdədsə, digər tərəf almır. Before idi. B ikinci hərfdir. Before idi digər tərəfinə keçmiş bitmiş alan. Bax bunu çıxırsız. Baxın müəllimlər, avto olan yerdə ə indiki davaməcici, digəri indiki davaməcici. İndi mənasına baxacaqsınız ki, artıq 3-cü dəfədir ki, ə, imtina eliyirdi deyir. İndiki davaməcici düz gələn bir zamanlı deyil. Bunlar belə uzlaşmır da bir-birindən. Sonra C variantına baxın. Bir tərəfi keçmiş, bir tərəf gələcək. Zaman bağlayıcılarında axı dedik ki, indiki, indiki, indiki gələcək, keçmiş, keçmiş ya da keçmiş, keçmiş bitmiş olur. İndi D-yə baxın. Bir tərəf həc keçmişdir. Bura isə həf indiki olmaz. Avta nə dedi? Dedi birinci özüm olan tərəfi alıram, keçmiş bitmişdir, digəri də keçmiş sadə olacaq. Cavabımız olur E variantı.